Rusiya ərazisi üzərində hava hücumundan müdafiə sistemləri tərəfindən Ukraynaya məxsus 117 PUA vurulub. Rusiya Müdafiə Nazirliyi məlumat yayıb ki, hücum zamanı həmçinin 4 taktiki raket məhv edilib. Nazirliyin məlumatına görə 37 pilotsuz uçan aparat və 4 raketin hamısı Kursk vilayəti ərazisi, daha 37 pilotsuz təyyarə Voronej vilayəti, 17-si Belqrad vilayəti, 11-i Nijni Novqrad vilayəti üzərində məhv edilib.